Bu işin ən vacib hissəsidir, amma bizim üçün həssas olan bir başqa mövzu da var. Biz bu yoluxmadakı çoxalmanın artımı görəndə artıq istərsəmiz ağlımıza gəlir ki, görəsən yenə karantin rejimi sərtləşdiriləcək, yeni məhdudiyyətlər tətbiq ediləcək, yoxsa yox? Yəni, karantin rejiminin sərtləşdirilməsi operativ qərargah, yəni bu regulə edici qurumdur. Onların apardığı müşahidələrə əsasən verilir. Və karantin belə deyək, qaydalarının yumşaldılması və ya sərtləşdirilməsi təcrübəsi də zaman dəyişilir. Çünki biz vaxt keçdikcə bir tərəfdən virus haqqında bilgilərimiz artır, digər tərəfdən yeni belə deyək ki, imkanlar üzə çıxır. Yəni, əvvəlki dövrdə, məsəl üçün, əgər vaksinasiya prosesi ümumiyyətlə yox idisa, yalnız hər şey əsaslanırdı qoruculuq o qızıl qaydalara, yəni insanlar arasında təmasların aradan qaldırılmasına, mümkün qədər belə deyək ki, azaldılmasına. Bu günləri vaksinasiya prosesi təbii ki, bu yoluxmanın sayının əngəlləyən faktorlardan birinə çevrilmişdir. İkinci tərəfdən bu qapanmalar dedikdə əslində bu COVID pasportları, yəni vaksin pasportlu, vaksin sertifikatı və immun sertifikat, bunların özü də elə bir tənzimləyici, belə deyək ki, bir sənəddir. Yəni, dövlət daha sərt tədbirlərlə, yəni əvvəlki kimi, tutalım ki, SMS-lərlə, icazə ilə hamını qapatmaq istəmir. İstəyir ki, müəyyən mənada yoluxma riski az olan insanlara, onlara daha, belə deyək ki, geniş imkanlar versin. Nəinki o insanlar ki, peyvənd almayıblar, onların deməli yoluxma riski daha çoxdur və bunları bir-birindən fərqləndirmək üçün bax belə bir elə bir ki, idarə edici alətlər, yəni daha yumşaq idarə etmək belə deyək ki, iqtidarın. Amma yenə də hər şey asılıdır mövcud durumdan. Yəni bilirsiniz ki, yoluxma hallarının sayı artdıqca müvafiq olaraq dediyimiz kimi artıq səhiyyə sistemi yüklənməyə başlayır. Və təbii ki, bu yataq yerlərində olan imkanlar götürüb qoy edilir, yoluxma sayının artım tendensiyası, dinamikası götürüb qoy edilir. Digər iqtisadi başqa səbəblər də ola bilər və belə bir mütəxəssislərin ayrı-ayrı, təkcə bu tip mütəxəssisləri deyil, birlikdə təbii qərarlar verilir və bu qərarlar da biz əvvəlki vaxtlarda olduğu kimi görmüşük ki, addım bu addım deməli verilir. Yəni, əvvəl bir cür qadağalı olur, sonra bunun deməli, daha belə deyək ki, belə deyək, çox qadağalar meydana çıxır. Və təbii ki, bu haqda müzakirələr gedir, amma hələ ki, rəsmi belə deyək ki, qərar yoxdur və yəqin ki, vəziyyət belə davam edərsə, buna yaxın bu cür, günlərdə bu tiplə, açıqlamalar bu tip, verəcəklər. Bəli, açıqlamalar olacaqdır.